Göz de gelen salam, salam. Ofçu müəllim, hər vaxtınız xeyirli olsun. Burası Cocuq Mərcanının hansı sahəsi adlanır? Şam sahəsi, maldarlıq örüş yeri, maldarlıq örüş yeri. Şam sahəsi bura əkin üçün deyil. İllaq torpaq əmlak komitəsindən soruşmaq olar. Ona buranı indi çevriblər əkin üçün. Əkin yerini veriblər ayrı ama indi buranı da məcbur edirlər bəz adamlar. Yox, deyirsiniz buranı çeviriblər əkin üçün. Yəni ki, artıq bura əkin üçün yararlıdır mı? Yox. İcazə verilib. Heç tarix boyu bura əkin üçün yararı olmayıb. Şoranın əkinə yaramayıb. Burada nə bitər? Hı? Bax burada, gəl qabağa dək. İcra başçısı sizə məsləhət görür ki, gedin burada, buranı verirəm sizə. Bəli, məsləhət yox, məcburiyyət. Məcburiyyət. 6 ildir mən bura gəlmirəm. Niyə mən oradan torpaq vermir, buradan məcburiyyət ki, ged ora. Bu, nə ixtiyarı var ki, deyək ki, ged ora. Əkin yeri olsa, onu yalvararım, başına da dönərəm. Bura heyvanlar üçün hörüş yeridir. Bəli, heyvanları görürkən kənd, Mizanalı kəndidir. Özdə 40 əldə evdir. Onun icra başçısı hörüş yerini payaq qatmayıb. Bu tərəf su idarəsidir, yol idarəsidir. Bu su idarəsidir. Yoldur, birinci yoldur. Bu yol idarəsi, su idarəsi. Parniklər necindir? Parniklər üçün. Parniklər necindir? Söküldü, dağıldı. Söküldü, dağıldı. Ya, burada məhsul olur. Burada Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinin Şam deyilən sahəsindeyik. Burada heç nə bitməz. Tikandan başqa bax, heç nə bitməz. Cəbrayıl rayonunun icra başçısı Kemal Həsənov əsli əkib becərilən sahəni Oxtay adına yaxına verib, o əkib becərir. Lakin burada heyvandarların otlaq yeridir. Burada heç nə bitməz. Ancaq qalmış Şam deyilən yer hara qədər sizin sahədir? Bura elə bax, bu zona Şam gedir. Bizim kəndin altında. Dağa qədər? Hə, yox, dağın aşağısında bizim sərhəd var. Sərhəd qoşunları gedir. O sərhəd qoşunlarınız zastavası. Yox, bir adam işqət yox. Aha. O görsəm, məlum o tərəfdən işqət. Bura sərhəd qoşunlarımızdır. O çaladır. Dağın aşağısı ərazidir. Ərazidən bəri bizim ərazidir. Hə. Dağın o tərəfi İran. O İrandır. Görsən deyiniz hər şey İrandır. Bax onlar. İranın kəndləridir. Taxılın yerinə. Əkindir burada. Taxılın yerində qamış bitir. Qamış bitir. Yabanoqda bitir. Əkinə yararlı torpaq sahəsidir. Bəli, əkinə yararlı. Bayaq bizim baxdığımız əkinə yararlı otlaq sahəsi idi. Bəli. Buyurun, danışın. Bu əraziniz sizə hal-hazırda neçə hektardır bu ərazi? Bu hektar hal-hazırda yaxşı keçəcəyik ora. Keçəcəyik ora. Çəkilişdəsiniz, buyurun. Bax, bu görünən tut bağı. Bəli. Mən oranı takip buradan belə haradaysa bir 10 hektar yerdi. Mən çətətar bir hafta demişəm. Bu hal-hazırda bax burada, bax burada 50 hektarı məsələn kimsə bir gəlir elə. O 100 hektara yaxın, daha doğrusu bax 100 hektar. Əkin sahəsi var, onu kənd adamının biri istifadə eləməyə imkanı qoymur. Sonra bir adam çıxsın ki, burada mənim yerim var. Mən burada pay torpağı əkirəm. Məndən çox 6 il bu idarələrin qapısında, nazirlərin qapısında qalmışam. Nə tər olur? Bu nazirlərin hamısı yerli icra başçısına tabidir. Görəsən, icra başçısı onlara tabidir. Müəllim, bu yerə taxıl üçün, əkin üçün yararlı yerlərdir. Bax, əkiblərdə. Mənim də istədiyim, mən ondan sonra istədiyim bu əkin üçün, yararlı torpaqdan istəyirəm. İcra başçısı buradan sizə yerlidir. Bilmir. Burada maddi maraq nədir, niyə bilmir? Mən nətər olur, bu torpağın hamısı bir adama verilir, axı verilməlidir, mən də əkib dolanmalıyam, mənim uşağım da əkib dolanmalıdır. Şəhid ailəsi olan qızınıza 2 hektar yer verilmədi, o köçdü Bakıya gəlir. Bəli, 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 bəli. Bax, onun evi var, hocam, o göstərir. Kimin? Kimin evidir? O, həmin şəhidin evidir. Şəhid ailəsinin xanımı dolanışıq üzündən, düz qapısının ağzında. 2 hektar yer verilmir ki, əkib becərib evində otursun. Qapını bağlayıb, gedib Bakıda
süpürgəçilik edir. Şəhidin at familiyasını deyə bilərsiniz? Allah verdi evi. Acı müəllim. Bəli. Bax bu sizin qızınızın evidir. Bəli. Hə. Həyat yoldaşı şəhid olub. Bəli, birinci Qarabağda. Birinci Qarabağda. Dolanışıq üzündən qızınız çıxıb gedib Bakıda süpürgəçilik edir. Bəli, bəli. Uşaqları saxlayır. Qapısının ağzında 2 hektar yer vermirlər ki, əkib becərsin. Bəli. Şəhid neçənci ildə şəhid olub yeznəniz? Zada. Demək axırıncı. Axırıncı may ayının 14-də şəhid olubdur. Neçənci ildə? Müharibəni qutaramaqda. Birinci Qarabağ müharibəsində. Bəli, bəli. Onun ad soyadın de. Nə? Ad soyad. Zadı Allah verdiyev Yusuf Zeynalabiddin oğlu. Allah bütün şəhidlərə rəhmət eləsin. Bəli, Allah hamısına rəhmət eləsin. İkinci bir tərəfdən də bu son vardır. Bunu ayrısına verir. Maaş verirsə. Niyə buna deyir işim yoxdur? Versin buna gecə də işlər görürsün gündüzdə. Ay sağ ol. Bak, burası su anbarıdır. Bunu verib ailəsinə. Bunu şəhidin ailəsinə vermir ki? Bak, bunu versin, qapısının altıdır. Buradan da bəli, bəli. Gecə, gündüz gözləsin, tutqavoy. Kimsə indi burada maaş alır. Axı, başqa düzgün adama verir, şəhidin xanımına vermir ki? Şəhidin ruhu şad olsun, otursun bəli, xanım analarını sağlasın. Bu torpağın üstündə tökülən qanını nəzərə almırlar. Nəzərə almırlar. Nəzərə alsalar, bütün şəhidlərə Allah rəhmət eləsin. Yaralılara Allah şəfa versin. Onların hesabına bir də dövlətin prezidentinin cəsarətli rəhbərliyindən bu torpaqlar alındı, dala qayıtdı. İndi də prezidentin bu kənddən, bu tikdiyi gözəl qəsəbədən xəbəri yoxdur. O bilər ki, buradakı bu vəziyyət var ha. İnanıram ki, bunu qəsəbə, başqa cür baxar. Qəsəbə gözəldir, yeni salınmış evlərdir. Şey, 150 şəraitli evlərdir, getdik. Amma dolanışıq yoxdur. Yox. Dolanışığı dediyinizə görə bir nəfərə verib, 80 hektar yerdir. Bu Oktay adında şəxs də əkib becərir. Bəli, bəli, bəli. Yalan deyil. Yararsız yerləri verir kəndlərə ki, gedib əkin, heç tumun da götürə bilmir. Bəli, çox elə heyli oldu. Bu aqqdan işləyirdi. Gedib işləməyə də cürət eləmiş. Burada hamısı başını götürüb çıxıb gedir. Burada tək-tək adam qalıb, vaxt olacaqdır. Burada qəsəbədə adam tapılmayacaq. Tabi mənim kimi adam bezdir, istəyirəm mən də gedəm. Kəndçiyə yer vermirlər, heyvan vermirlər. Bəli. Sahə vermirlər, əkib becərsə, ona görə hamı şəhər üstündür. Mən kənd adamıyam. Mənim toyuq saxlayamıyam, çünki taxılın kilosu 1 manatdır, hal-hazırda burada. Torpağım olsa əkərəm, toyuqda saxlayaram, malda saxlayaram, torpaqda işləyərəm, ondan sonrasını yaşda dolanaram. Bir daha icra başçısına müraciət elə. İcra başçısına müraciət elə. Çox eləmişəm, çox eləmişəm. Əgər desin ki, səhv deyirsən. Çox eləmişəm, mən ondan torpaq istəyirəm, başqa bir şey istəməmişəm, istəmək də istəmirəm. Kemal Həsənov yoldaşdan, torpaq bəli, istəyirsən, bəli, bəli. Torpaq. Hörmətli icra başçısı, bəli. Sizdən xahiş edirəm. Bəli. Bu qədər kənd əhalisinin, Cocuq Mərcan əhalisinin səsinə səs verin. Birinciyə geçsinlər, əzizləri məzarın ziyarət eləsinlər, icazə verin, çox xahiş edirəm. Heç olmasa 30 ildən də çoxdur ziyarət eləmirlər. Bir də torpaq ver, əkib becərsin, dolansınlar. Sizdən nə istəyirlər ki? Ondan nə istəyirəm? Bəli, nə bəli. İstəyirəm? Yedin demirəm, geydin demirəm, başqa işini demirəm, nə işimə qalıb? Mən səndən xahiş edirəm, torpaq ver. Bir də qabısanlığımıza getməyə köməkli edir. Qabısanlığa getməyə. Deyir, onun mənim salahiyyətimdə deyil. Siz gedin özünüz, nə tər edirsiniz, deyilmiyik. Bəs sən rayonun rəhbərsən, biz sizə güvənməliyik. Onların prezidentə güvənməliyik. Bəs yaxşı, biz nə tər edirik? Demək istəyir ki, gizlin özünüz keçin, icazəsiz keçin. Bəli. Nə olar sizə olsa, mən cavab da deyiləm, o demək istəyir. Bəli, bəli, elə də şeydir. Burada adam olubdur, gedib, deyib ki, mən dolanarmıram, köçürüm, deyib ki, köçürüm, köçürüm, mənim. Bu bir rayonun rəhbəri, başqa rəhbərlər də onunla birlikdə, yerli rəhbər də onunla birlikdə, buradan köçənlə maraqlanmırsa, demək buranı xarabalığa çevirmək istəyirlər. Düzdür. Oldu, təşəkkür edirəm, sağ olun, siz Allah kömək olsun. Təşəkkür, təşəkkür. Borcumuzdur, borcumuzdur. Borcumuzdur, sağ olun.